Deyirəm, Mətiş, bu qız nəsə şübhəli görünür. Heç inanmağım gəlmir ki, bu atasının anasına görə gəlib. Yəqin nəsə bilici bir işi qarışdırıb. Ona görə çıxıb gəlib. Mən nə deyirəm? Sən mənə inan. Sahibə inan. Yaxşı, eybi yox. Hamımızın başını açaram, görərsiz. Burada nəsə yanlışlıq var. Bu cavablar göstərir ki, sizin və uşaq arasında heç bir bağlılıq yoxdur. Nə qan, nə də başqa nazilər ufun gəlmir. İndi belə çıxır ki, mənim uşağım deyil.